Ucunları bir kasıma dayanında bir grup insan gelirler icra aparatına, herkes öz problemiyle alakadar gelir. Mesela şimdi obislere de danıştırabilirsiniz, iki nefer mesela böyle birinin 2 gününden kabak 17 yaşından küçük erillere produkt paylanılıb, birinin uşağına produkt verilmeyib, məsələn biri o işinə qədər gedib ki, bəs mənə produkt verilmədi. Yəni belə böyük bir şey də deyir də. İkinci məsələ ki, bu yaxınlarda sosial şəbəkələrdə ot yemək söhbəti var idi. Həmin adamlardan birinə deyiblər ki, bəs sizə 42 sot iki qardaşa torpağınız olduğuna görə sizə 190 manat düşmür qanundan. Onu elə sizin adınızı yazacaq məşğulluğa. Bu koronavirus dövründə məşğulluqdan alacaq. Alladıblar da bu uşaqları. Bir maaş alanda da bu uşağa adı düşməyib. Adı düşməyəndə biri də o işlə əlaqədar getmişmiş ki, məsələn, mənim adım düşməyib bax ora. Qalan da hər kəs öz problemi ilə əlaqədar gediblər orada həqiqətən növbə böyük olub. Növbə böyük olub ora polisi çağırıblar. Polis yani gelsin paliyat qaydasında o növbədə. Hələ o vaxta qədər heç bir qanunsuz hərəkətə heç bir tərəfdən yol verilməyib. Orada Xanlar adında Xırmandalı kənd Usaskovsu gəlib elə bir ki, o talpanın içərisində pilləkənə yığışıblar da orada göstərilir yəqin şeydə. Orada o sıxlıqda möhkəm çox çobud şəkildə bu Raufu itəliyib, o da yıxılıb yerə pilləkəndən. Yıxılıb yerə adamların üstünə dadına. Dönüb deyib ki, məni niyə belə itəliyirsən də? Bəs nə ehtiyac var mənim? Mənə normal denən şəkildə. Bunların belə bir mübahisəsi yaranıb. Başqa polis də gəlib bunun üstünə ki, gəl düş aşağı. Bunun möhkəm çobud şəkildə sürüb aparmaq istəyiblər. Bu da əlin tutub pilləkənin o dəmirindən ayağını da keçirdi. Bu pilləkənin arasında əl tutan yerindən dəmir oldu. Ayağını keçirdi bura. Ona görə də daha bunu sürüyə iki nəfərin gücü çatmayıb. O birisi polislər gəlib bunu oradan çıxartmağa çıxarda bilməyiblər. Başlayıblar bunu döyməyə. Ən çox da döyülmüş xanlar, bir də o şəkili düşən polis, o serjan. O kök serjan düşürmü. Gördüyün kimi ürəyi keçəndən sonra remeyindən tutur. Qaldırır çırpır yerə, təpkilir təzədən. Ha. Söhbət bununla əlaqədar olub. Ondan sonra bu hadisədən sonra, bu xanların təxribatından sonra cəmaat elə bir ki, əvvəl 200 nəfər adam imiş, indi 700 nəfər adam topalaşıb ora. Topalaşıb elə hadisələr belə cərəyan eləyib. Yəni heç nəyin üstündə bu hadisəni böyüdüblər, gəlib çıxıb belə bir vəziyyət yaranıb orada. Öz başlanıq yaranıb orada. Çək canab prezident, canab İlham Əliyev, bax beləsi var rayonu bu gündədir. Kəsin mənim, nə kəsin, kimdə telefon var? Mənim Bakıya. Mənim Bakıya. Yığışın hamısı söhbə edir. Ver, ver. Polislər cəmaatı qırır. Canab prezident, polislər cəmaatı. Canab prezident, polislər öldürür adam. Ay canab prezident, xahiş edirəm sizdən. Kəsin mənim, nə kəsin? Kəsin mənim Bakıya, qoy bilsinlər. Nə zülüm eləyirlər bir də? Burada şəbəkədir. Bizdə əgər bu başçı gedibsə, orada televizorda etiraf eləyirlərsə, mən belə elədim, mən belə elədim. Bu böyük bir cinayətkar bir şəbəkədir. Burada 20 adlı cinayət var. Burada təkcə korrupsiya, rüşvət, xoruq haqqı, sabzadı yoxdur. Ən aşağısı adam cinayəti bilib gizlətməkdir. Ən xırda da 0-dan 3-ə qədər göstərən haqqı sabdır. Bunlar da hamısı padelnik olmalıdır. Yəni bir nəfər gedib oturmalıdır. Cinayətkarı gəlir şəbəkənin başçısı tutub qalanını da göndəriblər, rayonu idarə eləyirlər. Bu belə düz gəlməz ki o. Heç təhsil elədikləri cinayətlərdən başqa burada vəzifəsindən, bunlar ağır cinayətlər, vəzifəsindən sui-istifadə eləmək, sonra vəzifə səlahiyyətlərini aşmaq, bütün maddələr var bunlarda. Bütün nə maddələr, cəmaatın əlindən zorla torpaqlarını almaq, bütün balaca bir rayondur. Gətiriblər bura Əbülfəz Qarayevin yeznəsinə yaşıl ada. Hazırlayıb bizim başımıza oyun gətiriblər. İllərlə bu Mahir Quliyev yuxarının şeyinə. Bunları MTN-ə mən bir-bir hamısına demişəm, MTN də yuxarı məlumat verib. Hamısı məlumatı var bunların. Ölən var, Mavin. Bütün hər şey onun əli ilə olub. Hər şey, bütün icra başçı nə eləyib, pöhranın əli ilə eləyib. Pöhranın əli ilə eləyib, pöhran gəlib gəlində burada Mavinliyi eləyir. Yəni o, heç cür ağlım kəsmir ki mənim. Necə belə bir cinayətkar şəbəkəni sən qıraqda saxlayasan?
Cemaati öldürdüler. Öldürdüler cemaati. Cumun da, cumun koymuyor da. Çek. Mahir kenarını saklıyorlar şerefsizler. Öldürdüler cemaati. Vurun. Öldürdüler cemaati.